unser heutiges Thema. Hi everyone. Today we are going to talk about market, low demand and Salam. Bugünkü dərsimiz Ali Riyaziyyat fənnindən matrislər və determinantlardır. Bu biraz geniş bir mövzudur. Yəni biz bu mövzu haqqında ətraflı danışacağıq. Bu mövzunun necə başladığını, bu mövzu haqqında necə ətraflı məlumat verəcəyimizi siz özünüz görəsiniz. Burada matris anlayışı, matrislər üzərində əməllər və onların xassələri, matrislərin transponeri olunması, determinant anlayışı, determinantın əsas xassələri, determinantın sətir və ya sütuna görə ayrılışı, tərs matris və onun tapılması haqqında məlumat verəcəyik. Matris anlayışı, M və N natural ədədlərdən ibarət olur. N və N sayda ədəddən düzbucaqlı şəklində düzəldilmiş cədvələ deyilir. Yəni bunun biz sətrində M sayda, sütununda N sayda ədədlər görə biləcəyik. Və matris bəzən qısa olmaq üçün matrislə böyük hərflərlə və ya A qısaca olaraq A, I, J şəklində də işarə edirik. Və bunların matrisləri latın qrafikasının böyük hərfləri ilə A, B, C, X, Y və s. ilə göstərə bilərik. Və yaxud da ki, bayaq dediyimiz kimi qısaca olaraq A, I, J şəklində işarə edirik. Yəni, matrisi təşkil edən AIJ ədədlərinə matrisin elementləri deyilir. Elementin aşağısında yazılan IJ indeksindən birincisi I həmin elementin yerləşdiyi sətrin nömrəsini, ikinci J isə onun yerləşdiyi sütunun nömrəsini göstərir. Biz dediyimiz kimi, biz dedik ki, matris M və N sətir və sütunları M və N sayda olur. Yəni, M və N sayda olduğu üçün biz bunları qısaca olaraq EJ şəklində göstərdik ki, bunu EJ şəklində göstərdik ki, biz burada bunların geniş şəkildə yazmayaq. Qısaca olaraq EJ şəklində göstərək. Və bunları da yazdığımız, burada yuxarıda göstərdiyimiz AIJ-nin AIJ kimi göstəririk ki, və bunun sətir və sütunundan istifadə edirik. N və N ölçülü matrisin sətir və sütunlarının sayı bərabər olduqda biz bunlara kvadrat matrisdə deyilir. Kvadrat matrislərin sətir və sütunlarının sayı bərabərdir. Yəni, belə olduqda biz deyirik, N bərabərdir, N bərabərdir N. Ona kvadrat, belə olan matrislərə kvadrat matris deyilir. Bu halda N ədədinə kvadrat matrisin tərtibi deyilir. Məsələn, biz göstəririk ki, bizim matrislərimiz necə tərtibli olduğunu, M sayda tərtibi, N sayda sütunu olduğunu göstəririk. Məsələn, biz burada bunun neçə tərtibli olduğuna baxacaq. Bu, biz dedik ki, bunun sətir və sütunlarının sayı. Məsələn, bizim göstərdiyimiz bu matris, bunun sətirlərinin sayı 3, sütunlarının da sayı 3-dür. Deməli, bizim bu göstərdiyimiz matris 3 tərtibli matrisdir. Bizim sətir və sütunlarının sayı dediyimiz kimi bərabər olduqda bizim matrisimiz kvadrat matrisdir və bizim də bu göstərdiyimiz matris sətir və sütunlarının sayı bərabərdir və buna görə də bu matris üst tərtibli kvadrat matris adlanır. Və biz burada göstəririk ki, bizim göstərdiyimiz ədədlər hər hansı müxtəlif ədədlərdən təşkil olunur ki, biz bu matrisi yaza bilək və bizim bu göstərdiyimiz matrislərdə biz irəlki dərsimizdə də göstərəcəyik ki, bu matrisdə olan tərtiblər
sıfır kimi də göstərilə bilər. Bizim bu göstərdiyimiz sətir və sütunların hər biri sıfır kimi də ola bilər. Və eyni zamanda bizim bu göstərdiyimiz üç tərtibli matrisdən başqa iç tərtibli matrisimiz də olur ki, bizim bu iç tərtibli matrisimizin sətrində iki element, sütununda da iki element vardır. Yəni, sətir və sütunlarının sayı bərabər olan matrislərə dediyimiz kimi kvadrat matrislər deyilir. Və bu da 3, 5, 7, 8. Yəni, bu üst tərtibli matrisdə dediyimiz kimi bu matrisində sətri və sütunların elementlərini sıfırla da əvəz edə bilərik. Yəni ki, sıfırla əvəz etdikdə biz burada sıfır matris, iki tərtibli və yaxud da ki, üst tərtibli olmağından asılı olmayaraq biz burada sıfır matris də ala bilərik. Yəni, bizim matrisimizin tərtibində olan elementlər çox və ya azlığından asılı olmayaraq matrisimizi təşkil edən elementlərdə diaqonal boyunca olan ədədlərimiz sıfır olsa, demək ki, həmin matrisimiz sıfıra çevrilir. Və matrisimizdə neçə tərtibli olmağından asılı olmayaraq bizim matrisimiz sıfır olaraq cavablandırılır. Eyni ölçülü və bütün uyğun elementləri bərabər olan matrislərə bərabər matrislər deyilir. Bir elementdə ibarət olan matrisə bir tərtibli matris deyilir. Yəni, deyək ki, biz burada göstəririk ki, bu matrisin 4, bu matris 2 tərtibli matrisdir. Yəni, burada 4 element var. Bu matris 3 tərtibli matrisdir. Burada 9 element var. Amma bir tərtibli matrisdə isə yalnız və yalnız bir element olur və buna da biz bir tərtibli matris deyirik. Və demək ki, bizim sətir matrisimiz olur, sütun matrislərdən istifadə edirik. Sətir matrisdə olan elementlərin sayı yenə sətir boyunca olur, amma enə kimi davam eləyir. Bu bir sətir boyunca davam edən matrislər sətir matrislərdir və yaxud da ki, sütun matrislər də yenə enə kimi davam edir. Yəni, bunlar da en tərtibli olur, enə kimi davam edir. İndi bizim buradakı matrisimizdə 4 element vardır, 4 ədəd vardır ki, bunlar da sütun matrisdir və bu sütun matrisdə enə kimi davam edir. Və biz göstəririk ki, en tərtibli matris bizim bu yuxarıda göstərdiyimiz matrisləri qısaca olaraq belə bir düstur halında göstəririk ki, və bu düstur halında göstərdiyimiz bu cədvəl biz əvvəldən dediyimiz kimi MN tərtibli cədvəldir. Yəni, biz bu MN tərtibli cədvəli qısaca olaraq belə bir formaya gətirib çıxardırıq ki, bu formada da biz bu düsturu göstəririk. Biz burada yuxarıda dediyimiz kimi İJ ilə deyil, burada qısaca olaraq sətirdə olan elementləri birlərlə, sütunda olan elementləri ikilərlə göstəririk. Məsələn, biz burada sətirdə olan elementləri A1-1, yəni birinci sətrin birinci elementi, A1-2, birinci sətrin ikinci elementi və s. gəlir A1-N, yəni birinci sətrin n-ci elementi kimi göstəririk. Və eyni zamanda keçirik ikinci sətrə A2-1. İkinci sətrin birinci elementi, A2-2, ikinci sətrin ikinci elementi və s. A2-N, ikinci sətrin n-ci elementi kimi göstərir. Və s. gəlirik n-ci A-N-1, n-ci sətrin birinci elementi və A-N-2, n-ci sətrin ikinci elementi və s. n-ci sətrin n-ci elementi kimi göstərir. Yəni, buradan belə alınır ki, bizim bu göstərdiyimiz matris en tərtibli matrisdir, en tərtibli kvadrat matrisdir. Yəni, bunu sətir və sütunlarının elementlərinin sayı endir. Burada da biz onu qeyd elədik.
A, N, M. Biz burada A, N, M kimi götürdük de, bəzən onun sətir ve sütunlarının sayı bir-birinə bərabər deyil. Çünkü N, biz deyirik ki, sətirlərin sayıdır, M də sütunların sayıdır. Sətirlərin sayı bəzən sütunların sayından çox və yaxud da ki, sütunların sayı sətirlərin sayından çox ola bilər. Və o da bu burada yazdığımız A, N, N kimi yox, A, M, N kimi, A, N, M kimi də qeyd eləyə bilərik. Və elə olduqda biz göstəririk ki, demək ki, bizim matrisimiz kvadrat matris deyil. Amma bu sonda N, N yazanda demək ki, bizim matrisimiz kvadrat matrisdir. Demək, biz bu matrisi də göstəririk ki, kvadrat matris də biz demək, matrislərimizdə kvadrat matrisin yuxarı sol küncündə yerləşən birinci elementlə matrisin aşağıda sol küncündə yerləşən elementi birləşdirən düz xəttdə biz matrisin diaqonalı deyirik. Və bu diaqonalı düz xətt boyunca çəkirik. Yuxarı sol küncü yuxarı sol küncündə yerləşən elementi, aşağı sol küncündə yerləşən elementlə birləşdirən düz xəttdə matrisin diaqonalı deyilir. Və düz xətt üzərində yerləşən hər bir elementi, hər bir ədədə ayrı-ayrılıqda bir-birinə vururuq və həmin bu diaqonala və bir də baş diaqonal da deyirik. Çünki əsas diaqonal burada. 1-1 kimi göstərilir. Və bu 1-1 matrisin müsbət baş diaqonalı kimi göstərilir. Çünki matrisdə 2 dənə baş diaqonal olur. Və bu 2 dənə baş diaqonal biri müsbət baş diaqonal və digəri də mənfi baş diaqonal kimi göstərilir. Müsbət baş diaqonalda demək olar ki, müsbət qiymətlər alır. Bəzən orada ədədlər mənfi də ola bilər. Mənfi olduğu halda mənfi də alınır. Amma mənfi də və bunlar hamısı bir-birinə vurulur. 1-1-1 bir-birinə vurulur. Sonra 0-0-0. Və biz bunları belə bir üç bıçaq şəklində də göstərə bilərik. Ki, bu ədədlər hamısı bir-birinə vurulur. Və mənfi baş diaqonal boyunca isə belə sağ yuxarı künc ilə sol aşağı küncü birləşdirən düz xəttdə mənfi baş diaqonal deyilir. Və mənfi baş diaqonala köməkçi diaqonalla da çəkilib. Bu baş diaqonal, bu isə köməkçi diaqonalla. Və burada kənarda qalan ədədləri isə köməkçi diaqonallarla birləşdirmək lazımdır. Məsələn, burada qalan hər hansı bir ədədi bu tərəfdəki çəkdiyimiz köməkçi diaqonalla üçbucaq formasında birləşdiririk. Və burada qalanı isə burada göstərdiyimiz çəkdiyimiz baxın, bu xətt ilə göstərə bilərik. Və bu da mənfi baş diaqonalı göstərir. Mənfi baş diaqonalı necə vurulmasını, necə çıxılmasını göstəririk. Mənfi baş diaqonalda adətən çıxırıq. Amma bəzən o çıxma olanda mənfi tərəfdə mənfi olduğuna görə bəzən toplamalar da olur. Və burada deyirik ki, bütün elementləri vahidə bərabər olan diaqonal diaqonal matris, vahid matris adlanır. Və indi biz göstərdiyimiz bu matris də bütün diaqonal boyunca olan ədədlər hamısı vahidə bərabər olduğuna görə bizim bu matrisimiz vahid matris adlanır. Çünki burada vurduğumuz bu elementlərin hamısı diaqonal boyunca 1-dir. 1, digər iki tərəfində köməkçi diaqonallarda yerləşənlər isə 0-dır. Və burada göstərir ki, bunları birləşdirəndə bunlar 0 alınır. Və bunları da birləşdirəndə yenə 0 alınır. Və buradan belə alınır ki, bunları topladıqda, bu birləri bu sıfırlarla topladıqda biz həm müsbət baş diaqonalda göstərdik,
1-1-1-1 eləyir. Köməkçi diagonallarda da 0 olur. Mənfi baş diagonalı çəkdikdə isə yenə 2 dənə 0 olduğuna, 2 dənə 0, 1 dənə 1 olduğuna görə 0 olur. Və yenə də köməkçi diagonallar da 0 və 1 olduğuna görə 0 olur. Və bizim bu matrisimiz vahidə bərabər olur. Çünki bu matrisdə adından da göründüyü kimi vahid matrisdir. Və vahid matrisimizin də cavabı vahidə bərabər olur. Bütün elementləri sıfıra bərabər olan matrisimiz də vardır ki, bu matrisimiz də yenə kvadrat matris də ola bilər, sətir və sütunlarının sayı fərqli də ola bilər, amma sətir və sütunlarının sayı fərqli olsa da, sətir və sütunlarının sayı bərabər olsa da, sıfır ilə işarə olunubdursa, demək, bu matrisin cavabı sıfıra bərabərdir. Yəni, bu matrisin sətir və sütunlarında bütün elementlər, bütün ədədlər hamısı sıfırdır. Demək ki, bunu elə hər hansı bir o ədədi ilə də işarə olunur ki, yəni, bu matris elə sıfıra bərabərdir və bütün elementlər sıfıra bərabər olan kvadrat matrisə də qısaca olaraq sıfır matris deyilir. Və biz gəldik matrislər üzərində əməllər və onların xassələri, matrislərin cəmi, matrislərin toplanma fərqi, vurulması, bunlar haqqında məlumat verir. Demək, matrislərin cəmi dedikdə biz nəyi başa düşürük? Matrislərin cəmi deyirik ki, MN ölçülü AIJ və BIJ matrislərinin cəmi həmin ölçülü və hədləri CIJ bərabərdir AIJ plus BIJ kimi təyin olunan C bərabərdir CIJ matrisinə deyilir. Yəni, belə izah eləyək ki, burada A bərabərdir AIJ. Biz burada AIJ və BIJ kimi götürdük. Biz deyirik ki, İ burada sətirlərin sayını, J isə sütunların sayını göstərir. Yenə burada B, İ, J. İ sətirləri, J isə sütunların sayını göstərir. Və biz burada qeyd elədik ki, İ bərabərdir 1-dən M kimi qiymətləri alır. İ bərabərdir 1M və üzərində xətt çəkmişik ki, yəni İ bərabərdir 1-dən M kimi qiymətləri alır. J də bərabərdir 1-dən N kimi qiymətləri alır. Yəni ki, biz bu matrisi topladıqda, yəni C, I, J bərabərdir, A, J plus B, I, J. Biz burada matrisi, bunun hər biri bir matrisdir. Sətir və sütunu olan bir matrisdir. Burada sətir və sütunlarının sayı I, J kimi göstərilir, burada da B, I, J kimi göstərilir. Və nəhayət göstərilir ki, burada da hər hansı C, I, J formalı bir matris ala bilərik. Yəni, yenə dedim, burada göstəririk, İ bərabərdir 1-dən M, J bərabərdir 1-dən M kimi göstəririk. Və bunları qısaca olaraq A, B bərabərdir C kimi də işarə edirik. Və bunları C, İ, J bərabərdir A, J plus B, J kimi və yaxud da C bərabərdir A plus B kimi də işarə edirik. Tərifdən aydındır ki, matrislərin toplanması yer dəyişmə və qruplaşdırma xassələrinə malikdir. Yəni, eyni ölçülü A, B və C matrisləri üçün A plus B bərabərdir B plus A. Yəni, toplananların yerini dəyişəndə cəm dəyişmir. Biz bunu orta məktəbdə də öyrənmişik, ali məktəbdə də öyrənirik ki, toplananların yerini dəyişəndə cəm dəyişmir. Və bir də qruplaşdırma qanunudur ki, burada A plus B plus C və yaxud da ki, A plus B plus C kimi də göstərir. Yəni, burada qruplaşdırma qanunudur. Biz burada B ilə C-yi də qruplaşdıra bilərik, A ilə B-yi də qruplaşdıra bilərik. Yəni, fərqi yoxdur. Biz bu qruplaşdırma qanunu da yerdəyişmə qanunu kimi orta məktəbdən belə dəfələrlə təşrar öyrənmişik və bugünkü günümüzdə də matrislər üzərində əməllərdə də yenə qarşımıza çıxıbdır. Və bu münasibətlərin doğruluğunu biz göstəririk. Eyni ölçülü A matrisi və sıfır matrisi üçün həmişə
A plus 0 bərabər də A matrisi doğrudur. Yəni belə deyək ki, matrisin üzərinə 0 və yaxud da ki, 0-ın üzərinə matris gəlsək, hansı birinin üzərinə, hansısa birini gəlsək belə, yenə də burada 0 vardısa, həmin matris olduğu kimi qalacaqdır. Yəni, bu matris dəyişilməyəcəkdir. Və bu münasibət də doğru olacaqdır. Burada istər A olsun, istər B olsun, istər C olsun, nə olursa olsun və yaxud da ki, istərsə hər hansı bir ədədlər olsun ki, biz onu matris kimi göstərə biləcəyimiz ədədlər ki, və bu münasibətdə üzərinə 0 gəldikdə də yenə də bizim bu matrisimiz doğrudur. Matrislərin fərqinə gələk. Çünki matrislərin cəmində göstərdik ki, matrislərin cəmi necə göstərilir və indi matrislərin fərqini götürək ki, eyni ölçülü A və B matrislərinin fərqi həmin ölçülü eləcə matrisinə deyilir ki, onu B ilə topladıqda A-ya bərabər olsun. Eyni ölçülü A və B matrislərinin fərqi. Demək, buradan göstərilir ki, A və B matrislərinin fərqi, yəni A minus B bərabərdir C. Və yaxud da ki, buradan A-yı götürürük, C ilə B-yi toplayanda, C ilə B-yi toplayanda bu A ədədini göstərir. Burada A-dan B-yi çıxanda C-yi alırıq. A-dan B-yi çıxanda C-yi alırıq. Demək ki, burada A-dan C-yi də çıxsaq, B-yi alacaq. Yəni, fərqi yoxdur. Biz burada A-yı tapmaq üçün B ilə C-ni toplamalıyıq və yaxud da ki, C-yi tapmaq üçün A-dan B-yi çıxmalıyıq. B-yi tapmaq üçün də A-dan C-yi çıxmalıyıq. Və bunu qısaca olaraq da göstəririk ki, A-İJ bərabərdir. A-İJ minus B-İJ ilə işarə edirik. Və bunu yuxarıda göstərdiyimiz kimi təkrar göstəririk. Yəni, C bərabərdir, A-İJ minus B-İJ ilə göstəririk. Aydındır ki, həmişə A minus A 0 verir. Biz burada yuxarıda göstərdik ki, A plus 0 A-yı necə verirsə, A-dan A-yı çıxanda da 0 alırıq. Və burada göstərdiyimiz bu düsturu da, üst düsturun da doğruluğunu göstəririk ki, və burada hər hansı bir ədədin, hər hansı bir göstərdiyimiz hərfin yerinə 0 yazsaq, A-dan 0-ı çıxanda A-dan A-nın özünü alırıq və yaxud da ki, A-dan onda bu C yazdığımızı biz inkar etmirik və burada 0 alacaq. Və burada da A-dan A-yı çıxanda da 0 alırıq. 0-ın üstündən A gələndə də A-yı göstərə bilirik. Və buradan da keçək matrislərin ədədə vurulmasına. Matrisləri ədədə vurduqda demək verilmiş A bərabərdir İJ matrisinin həqiqi lambda ədədinə hasili hədləri demək bu şəkildə göstəririk. Məsələn, B bərabərdir lambda A İJ matrisinə deyilir və B bərabərdir lambda A ilə işarə olunur. Aydındır ki, ixtiyarı AB matrislərdə lambda müədədləri üçün göstərilir. Yəni, bu dediklərimizi, bu göstərdiklərimizi bu şəkildə göstərir. Yəni, lambda vuraq A, burada hər hansı lambda ədədini möhtərcə içərisindən çıxardıb, mü A kimi də göstərə bilərik. Yəni, lambda vuraq mü A və yaxud da ki, lambda vuraq A plus B kimi də göstəririk ki, bu o deməkdir ki, lambdanı möhtərcənin içərisində olan A və B ədədlərinə ayrı-ayrılıqda vura bilərik. Yəni, belə deyək ki, lambda A plus, lambda B kimi göstərə bilərik. Və bunu da eyni ilə göstərə bilərik ki, biz burada yuxarıda bunu lambda münü vurma ilə göstərmişdik. Amma burada isə bu lambda plus münü
Toplama ilə göstərir. Yəni, lambda plus mü vurax A. Burada yuxarıda qeyd etdiyimiz kimi A-yı möhtəclərin içərisində olan hər bir ədədə ayrı-ayrılıqda vururuq. Yəni, olur lambda A plus mü A. Biz burada birinci lambda yazdığımıza görə olur lambda A, lambda B. Amma burada A-yı sonda yazdığımıza görə yazırıq lambda A, mü, A kimi göstərir. Yəni, burada A-yın, lambdanın yerinə görə biz bu misalları göstəririk. Və bu xassələr doğrudur. Və bu xassələr bundan başqa, başqa bir formada da göstərə bilərik ki, yəni A plus B bağlanmış üstü ulduz. Kimi də göstərə bilərik. Yəni, biz bu ulduzun yerinə müəyyən bir ədəd qoya bilərik. Və bizim matrisimizə uyğun ora hər hansı bir ədəd yazacaq ki, bu ədəd də yazılan ədəd də, baxın, burada biz hər hansı, məsələn, biz deyirik ki, A plus B-nin, tutaq ki, belə göstərək ki, A plus B-nin bağlanmış kvadratı. A-nın kvadratı plus B-nin kvadratı kimi göstəririk. Və yaxud da ki, burada ulduz kimi göstərmiş isə, demək, A üstü ulduz, B üstü ulduz kimi göstərəcək. Və yaxud da ki, burada göstərmişik lambda A üstü ulduz. Biz burada lambdarı hər hansı bir sabit kimi kənara atacaq, amma ulduzu A-nın üzərində göstərəcək. Və biz deyirik ki, İki matrisin hasili dedikcə, M-in ölçülü matrisdir. Yenə bunun, biz burada göstəririk ki, A matrisi A, İ, J və yaxud da ki, burada B matrisi də B, İ, J kimi göstərir. Və burada yenə M-N ölçülü matrislər kimi götürürük ki, bu matrislərin hasili də toplamada, çıxmada göstərdiyimiz kimi də bu iki matrisin hasilində də göstəririk. Amma bu iki matrislərin hasili biraz toplama çıxmadan fərqli olduğuna görə də biz toplama çıxmadan bir balaca fərqli deyirik. Yəni, yenə A, İ, J, B, J kimi götürürük və burada İ bərabərdir 1-dən N kimi ədədlər alır, J bərabərdir 1-dən K-yə kimi ədədlər alır və bunların hasilini də biz çox vaxt cəm şəklində də göstəririk. Yəni, belə cəm şəklində göstəririk ki, uzun-uzadı yazmağa ehtiyac görmürük. Onları qısaca olaraq, baxın, belə uzun-uzadı yazmırıq. Qısaca olaraq cəm şəklində göstəririk. Məsələn, yazırıq ki, biz burada C, İ, J bərabərdir. A, İ, J, vuraq B, İ, J, plus A, İ, J, B, İ, J kimi bu şəkildə göstəririk. Lakin, bunları belə uzun-uzadı yazmağa ehtiyac yoxdur. Bunları qısaca olaraq cəm şəklində, yəni cəm K bərabərdir 1-dən N kimi A, İ, P, B, P, J kimi göstərir. Yəni bu da 1-dən M kimi, J də 1-dən K kimi ədədlər alır. Və bu qısa yazılış həmişə bizə vaxt qazandırır. Yəni bu uzun-uzadı yazmaqdan daha səmərəlidir. Və bunlar hamısı matrisin hasilidir. Yəni, matrisin hasili də C bərabərdir AB ilə işarə olunur. Bu, yuxarıda dediyimiz tərifdən də aydındır ki, ixtiyari ölçülü iki matrisi vurmaq olmaz. Yəni, burada göstərdik ki, bu matrislərin sətir və sütunlarının sayı bir-birinə bərabər olmalıdır. Sətir və sütunlarının sayı bir-birinə bərabərdirsə, onda matrisləri bir-birinə vurmaq daha asandır. Və belə deyək ki, matrislərin sətir və sütunlarının sayının bir-birinə bərabərliyini biz bu vurmada daha aydın görə biləcəyik. Məsələn, biz burada deyirik ki, birinci matrisin sətrini ikinci matrisin sütununa vuracaq. Biz bunu
İndi burada göstərəcəyik, əyani olaraq göstərəcəyik. Və görəsiniz ki, həqiqətən birinci matrisin sətrində olan elementləri, ikinci matrisin sütununda olan elementlərə ayrı-ayrılıqda vurub və bu matrisi biz hasil şəklində yazırıq. Məsələn, indi başlayaq ki, burada göstərək ki, birinci matrisin sətrində olan elementlər hansılardır? Deyir ki, A1-1 birinci matrisin birinci elementidir və B1-1 ikinci matrisin yenə birinci elementidir. Birinci matrisin birinci elementini ikinci matrisin birinci elementinə vururuq. Sonra nə edirik? Birinci matrisin, biz dedik ki, sətir və sütun. Birinci matrisin sətrini ikinci matrisin sütununa vururuq. Demək onda belə çıxır ki, birinci matrisdə olan A, 1, 2-ni ikinci matrisin sütununda olan B, 2, 1-ə vurmalıyıq. A, 1, 1-i B, 1, 1-ə vurduq. A, 1, 2-ni B, 2, 1-ə vurduq. Birinci sətir, birinci sütun. Sonra nə edirik? Birinci sətir, birinci sütun. İkinci sətir, ikinci sütun. Keçirik bura. A, bunların hamısını bir-bir göstərik. Dedik, ikinci sətir, ikinci sütun. A, 2, 1. A, 2, 1. A, 1, 1. A, 2, 2. B, 2, 1. Demək, birinci sətrin hər bir sətrini, birinci matrisin hər bir sətrini, ikinci matrisin hər bir sütununa ayrı-ayrılıqda vururuq. Sonra birinci matrisin hər bir sətrini, ikinci matrisin hər bir sütununa ayrı-ayrılıqda vururuq. Demək, birinci sətrin elementlərini birinci sütuna vurduq, ikinci sətrin elementlərini birinci sütuna vurduq. İndi keçirik bu biri tərəfə ki, birinci sətrin hər bir elementini A1-1, B1-2, A1-1, B1-2, A1-2, B2-2. Birinci sətrin hər bir elementini ikinci sütunun hər bir elementinə ayrı-ayrılıqda vuracaq. A1-1, B1-2, A1-2. B2-2 və bir də birinci matrisin birinci sütununu sətrini A2-1 B1-2 A2-2 B2-2 kimi göstərəcəyik və buradan göstərdik ki birinci matrisin ikinci matrisə vurulma qaydasını göstərdi. Yəni bu matrisdə toplama çıxma asandır. Bu da çox asandır, amma sadəcə olaraq biraz diqqət tələb edir ki, sətir və sütunları qarışdırmayaq. Qeyd edək ki, eyni tərtiblə A və B kvadrat matrislərinin hasili üçün yerləşmə xassəsi doğru deyil. Yəni, A, B bərabərdir, B, A kimi göstərə bilməri matrislərdə, bu eyni tərtiblə matrislərdə A və B-də bunların yerini dəyişə bilməri. Dəyişə bilərik o zaman ki, doğru cavab ala bilmərik. Doğru cavab almaq üçün A və B-ni olduğu kimi yazmalı. Lakin A kvadrat matrisi ilə eyni tərtibli olan İ vahid matris və O sıfır matrislərin hasili üçün də yerdəşmə xassəsi həmişə doğrudur. Vahid və sıfır matrislər üçün yerdəşmə xassəsi doğrudur. Burada vahid matrisdir. Biri A-ya vuranda, A-yı 1-ə vuranda A alınır. Yəni, biri nəyə vursaq, yenə özü alındığına görə burada yerləşmə xassəsi həmişə doğru olur. Və yaxud da ki, sıfır matrisdə də sıfırı nəyə vursaq və hər hansı bir ədədi sıfıra vursaq, yenə sıfır alacağımıza görə bu matrisdə doğrudur. Matrislərin hasilinin bir sıra başqa xassələri də vardır ki, demək, bu matrislərdə A, B, C matrisləri ilə
Həqiqi limon ədədləri üçün də matrislər vardır və bu matrislər demək ki, biz burada göstəririk ki, limonda A B-yə vururuq, bərabərdir. B yenə burada A-yı çıxardırıq mötərizi xaricinə və burada A mötərizi xaricinə çıxartdıq, lakin B-ni də mötərizi daxilinə saldıq və biz göstərdik ki, vurma əməlində cavab olduğu kimi qalır. Və yaxud da ki, biz burada lambdanı çıxartdıq mötərizi xaricinə. Biz bunları bilirik. Yəni, orta məktəbdən bizim bunlar haqqında məlumatımız vardır. Biz göstərdik ki, burada B-ni, burada A-nı, burada lambdanı mötərizi xaricinə çıxartmağımıza baxmayaraq, bu hər üçü bir-birinə bərabərdir. Yəni, bu bərabərliyimiz doğrudur. Və burada göstərdiyimizi, başqa bir variantını biz aşağıda da göstərə bilərik. Yəni, A plus B-ni C-yə vuranda, mötərizənin daxilində olan A plus B-ni hər hansı bir C-yə ədədinə vuranda, biz bərabər edirik A, C plus B, C-yə. Yəni, belə deyim ki, burada bərabərlik doğrudur. Və yaxud da ki, biz bunun başqa bir variantını deyirik ki, burada C-dir, biz birinci A, C yazdıq, plus B, C kimi yazdıq və bir də biz deyirik ki, C-yi qarşıya atırıq. Qarşıya atanda isə olur C, A, plus C, B. Demək ki, bizim aldığımız bu bərabərlik də, bu bərabərlik də hər ikisi doğru bərabərlikdir. Və yaxud da ki, biz yazırıq ki, A vuraq, B vuraq, C. A mötərizənin kənarında yazırıq, B, C isə mötərizənin daxilində yazırıq. Biz buradan hər hansı bir B-yi mi, C-yi mi, fərqi yoxdur. Hər hansı birini mötərizənin xaricinə atsaq da belə, yenə də doğru bərabərliyi alacaqıq. Və bir də yuxarıda dediyimiz kimi, ulduz işarəsindən yenə də istifadə edirik və bu ulduz işarəsindən istifadə etdik və bu ulduz işarəsinin yerinə hər hansı bir ədəd də göstərə bilərik ki, yəni A, B, biz burada göstəririk A üstü ulduz, B üstü ulduz, A üstü ulduz kimi göstəririk. Demək, bunları kvadratla, kubla, müəyyən bir ədədlə göstərə bilərik ki, bu ola bilər B kvadratı, A kvadratı kimi də göstərə bilərik. Və buradan da alınır ki, bizim bu bərabərliklərimiz doğrudur. Və matrislərin transponirə edilməsi. Yəni, matrislərin transponirə edilməsini biz necə göstəririk? Matrisləri verilmiş A matrisinin bütün uyğun sətir və sütunlarının yerini dəyişdirilməsinə nömrəsini saxlamaqla həmin matrisin çevrilməsi və ya transponirə edilməsi deyilir. Yəni, matrisi olduğu kimi çevirmək, hər bir işarəni olduğu kimi yerində saxlamaqla çevirmək. Yəni, burada biz göstəririk ki, 1, mənfi 2, 0. Bunu, bu matrisi transponirə edəndə 1 keçir sütunda birinci elementə, mənfi 2, İkinci elementə, 0 isə üçüncü element kimi gedir. Və yaxud da 3, 4, 7 də yenə gördüyünüz kimi öz yerini alır. Sadəcə olaraq sətir matrisləri, sütun matrisləri çevirə bilərik. Və burada biz həmişə demək matrisləri transponirə edəndə də üzərində bir ulduz işarəsi də göstəririk. Və burada 0, 2, mənfi 4, 5 yenə bunları transponirə edəndə 0, mənfi 4, 2, 5 kimi də göstəririk. Yəni, burada göstərdiyimiz sətri sütun kimi göstərə bilərik. Aydındır ki, bizim transponirə edilmiş matrislərimizdə doğru cavab alınır. Demək, biz burada A üstü ulduz, ulduz kimi də bunu götürə bilərik və bunu A vuraq A kimi də qeyd edə bilərik və yaxud da ki, A üstü ulduz kimi də götürə bilərik. A matrisinə simmetrik matris, belə olduqda A matrisinə simmetrik matris deyilir. Yəni, matrisin simmetrik olması şərti üçün A, I, J bərabərdir. A, J, I kimi olmalıdır. Yəni,
Başqa tərəfdən A, I, J bərabərdir mənfi A, J, I kimi olduqda A matrisinə çəp simmetrik matris deyilir. Və bir də biz gəldik determinant anlayışına. Determinant kimi əvvəlcə iki tərkibli matrisə baxaq və biz demək matrislərdə göstərmişik ki, bizim matrislərimiz n tərtibli də olur və biz də indi keçək determinantlarımıza. Və bizim determinantımız da matrisdə göstərdiyimiz düsturu, cədvəli burada da göstəririk. Yəni A1-1, A1-2, A2-1, A2-2 kimi də göstərə bilirik. Bu matrisin elementlərindən düzəldilmiş fərqinə matrisin determinantı və ya sadəcə olaraq iki tərkibli determinant deyilir. Və bunu da determinant A kimi və yaxud da ki, sadəcə olaraq belə bir işarə ilə, yəni bir üçbucaq determinant işarəsi ilə determinant A kimi də göstərə bilərik. Və burada modul A kimi də göstərə bilərik və bu da bərabərdir A1-1, A1-2, A2-1, A2-2 kimi də göstərə bilərik. Və buradan da göstəririk ki, bu matrisin yenə sətri diaqonallarını göstəririk. Biz matrislərdə demişik və indi də bu determinantda da deyirik ki, burada demək biz 4 tərtibli olduğuna görə biz birinci müsbət baş diaqonalı göstəririk, A1-1, A2-2, sonra isə mənfi diaqonalı göstəririk ki, A1-1, A2-2-dən çıxacaq A2-1, A1-2-ni. Və biz bunları olduğu kimi üst tərtibli matrisə də köçürdə bilərik. Yəni, üst tərtibli matrisdə də biz bunları dedik ki, bu n tərtibliyə kimi də gedə bilər. Bizim buradakı matrisimiz üst tərtibli olduğuna görə üst tərtibli matrisdə də biz bunların müsbət diaqonallarını, mənfi diaqonallarını göstərə bilirik. Bizim bu üst tərtibli matrisimizdə kvadrat matris kimi götürülür. Və burada biz bunları indi kvadrat olduğuna görə müsbət baş diaqonalını və eyni zamanda mənfi baş diaqonalını tapıb bu matrisin cavabını alacaq. Yəni, biz dedik ki, müsbət baş diaqonal A1-1-dən sol yuxarı künc ilə sağ aşağı küncü birləşdirən bu müsbət baş diaqonal boyunca A1-1, A2-2, A3-3 hər birini ayrı-ayrılıqda bir-birinə vurmaq lazımdır. Və sonra gəlir A1-2, A2-3 və A3-1. Bunlardır. Və A2-1, A3-2, A1-3 bunları ayrı-ayrılıqda vururuq. Və bir də keçirik mənfi baş diaqonalı. Mənfi baş diaqonalda isə A1-3, A2-2, A3-1 bunları vururuq, amma mənfisi ilə göstəririk. Yəni, onları çıxacaq. Və sonra da buna köməkçi diaqonallar kimi A2-3, A3-2, A1-1 bunlardır. Sonra bir də A1-2, A2-1, A3-3 bunlardır. Və bunları göstərir ki, bunlar da çıxılır. Bu matrisə üst tərtibli determinant da deyilir. Bugünkü mövzumuz bu qədərdir. Diqqətinizə görə təşəkkür edirəm.